Her bir mümin ve mümineni Hazreti Ali Aleyhisselam'ın miladı münasebetiyle tebrik edirəm ve Allah'a and verirəm öz izzet-i zelalına xatir, bu əzəmətli imama xatir, burada cəm olmuş ve bizi dinleyen her bir müminin ne şer'i haceti varsa ucalı bir salavat səmərəsində ərəsiyə getirsin. Allahümme salli Vilayet günlerinde yaşadığımız için biznillah bugün de Hazreti Ali Aleyhisselam'ın bir fəzilətini araştıracağız. Yine tekrar edirəm, dəfələrlə də tekrar eləmişik. Burada kimlərsə müzakirə olunmur. Burada müzakirə olunsa fəqət özümüz. Yəni mən Əhl-i Beyt şiyəsi olaraq mənim əqidəm mənim etiqadım dəlilə sökənir, mənim əqidəmin bir istinad nöqtəsi varmı? Və yaxud da hələ bizim əqidəmiz bizdən qabaq yaşamış dədə-babalarımızdan bizə ötürülən bir mirasdır. Həmən bu qurulan dərslərin və elmi müzakirələrin bir hədəfi var ki, biz öz əqidəmizi daha da gücləndirmək için kitablarımızda olan ve bazı kitablarda olan həqiqətleri hamılıqla müzakirə eləyəyün ve bir daha Allah'a şükür eləyəyün ki Allah Teala bizleri Əhl-i Beyt vilayəti altında qərar verib. Elhamdülillahi Rabbil Alemin. Bəhsimiz maraqlıdır, amma qabaqcadan qoy xəbərdarlıq eləyim, gedmək istəyən getsin. Çün niyə bu sözü deyirəm? Çün bu bəhsdə keçmiş bəhs kimi elə bir bəhs idi ki, ortada getdin, deyəcəksən ki, Şeyx Cavid deyir ki, namazdan sonra üç dəfə təkbir demək olmasın. Yəni, elə olmasın. Yəni, burada məcburiyyət mövzusu yoxdur. Hər bir şəxs azaddır. Otura bilər, gedə bilər, hətta bəhsin ortasında da. Amma yadında olsun ki, sonra götürüb diskinlə və yaxud qardaşlardan mövzunun təkmiləsini sorursun. Mövzumuz nədən ibarətdir? Qeyd elədim. Əhl-i Beyt fəzilətindən danışacaq və ələl xüsus Həzrəti Əli Aleyhisselamı. Bizim belə bir şiyə əqidəmiz var. Hazreti Ali Aleyhisselam Kəbədə dünyaya gəlib və bunda şəkkimiz yoxdur və ixtilaf da yoxdur üləmalarımız arasında. Müzakirə mövzusu bu deyil. Müzakirə mövzusu Hazreti Ali Aleyhisselam dünyaya gələndə Müminin surəsinin bir neçə ayəsini oxuyur. İndi mən sizdə irad tuturam. Hazreti Ali Aleyhisselam dünyaya gələndə peyğəmbər idi ya yox? Xeyr, hələ 10 ildən sonra peyğəmbər olacaq. Qur'an nazil olmamış, Hazreti Ali Aleyhisselam Qur'an oxuyur. 10 il qabaqcadan. Bu bir. İkinci, Hazreti Ali Aleyhisselam 3 günlük Südəmər şah ola ola atasını tanıyır. Esselamu aleyke ya əbəh. Salam olsun sənə, ey mənim atam, Həzrət Əbu Talibə salam verir. Və bununla yanaşı və bundan da deyək ağır, Həzrət Rəsulullaha salam verir. Əssəlamu aleykə ya Rəsulallah. Salam olsun sənə, ey Allahın elçisi. Axı Peyğəmbər elçi deyil, Quran nazil olmayıb, 3 günlük Südəmər uşaq bilir ki, bu qarşısındakı atasıdır. Və ona ədəblə, ərkanlə salam verir. İndi kimin işi var geçsin, kim öyrənmək istəyir otursun. Salavat zikri. Allahümme salli ala Muhammed və ali Muhammed. Bizim ən qədim mənbələrimizdən olan Şeyx Tusinin Əl-Əmali kitabı. Əmali adında kitablar çoxdur. Məsələn, Əmali Əşşeyx-i Saduq, Əmali Əs-Seyyid-i Murtaza
Emali Eşşeyh-i Tusi ve buna benzer. Emali nedir? Evvelce hadis ilminde bu bilmemiz meslehet olan bir mevzudur. Emali hadis kitabıdır. Yani harda eşittiniz ki bir alimin emali kitabı var, kadim ulamalarımızdan, biliniz ki o hadis kitabıdır. Emali. Bu hadis kitabı, mesela bununla Şeyh Kuleyni'nin Üsul Kafisi'nin ne farkı var? Veyahut da Şeyh Tusi'nin özünün. Mesela Tehzibul Ehkan, İstibsar. Hemen bu iki kitap Şeyh Tusi'nindir. O kitabla bu kitabın ne farkı var? İkisi de hadis kitabıdır, belli. İkisi de eyni müellifindir, belli. Bəs bununla onun ne farkı var? Cevap belə olacaq ki, emali ile gayri-emali hadis kitabının farkı ondadır ki, muhaddis, yani hadis söyleyen alim, tələbələri arasında oturar, hadisi imla eləyər. İmla. Necə orta məktəbdə müəllim imla eləyir, tələbələr də onu yazır. Böyük muhaddis, ustad da hadisi imla eləyir və yazırlar. Amma təhzibi imla eləməyib, təhzibi özü yazıb. Gecə oturub aynı işığında və yazıb onu. Amma bunu, bu fərqlidir. Əmali ustadın bir cəm qarşısında imla elədiyi hədislər. Qədim kitablarımızdandır, Şeyh Tusi'nin də tərifə ehtiyacı yoxdur. 385-ci ildə dünyaya gəlib, 460-da da vəfat edib hicrətlə. Yəni 1400 il bizdən əvvəl olan hadisədir. Həmən bu imla haçaq olub, yəni Şeyh Tusi cəmin arasında bu hədisi imla eləyib. Deməli, Ər-Rabi vəl-İşrin min Zilhiccə. Zilhiccə ayının 24-ü, Zilqa'da ayının 24-ü, Səb'ə və xəmsin və ərbəmiyə. 457-ci ildə, hicrətin 457-ci ilində Şeyh Tusi oturub bir yerdə və bu hədisi neyib? İmla eləyib. Hədisin müəyyən məqamlar var, toxunmuram, mövzumuza aid olan hissiyə toxunacaq. Deməli, hədis iki nəfərdən nəql olunur. Peyğəmbər əmsi Abbasdan, onun və bütün müminlərin ruhuna salavat zikr eləyin. Allahümme salli ala Muhammed və ali Muhammed. Və İbn Qa'nəb adında birisindən nəql olunur. Fatimə bint Əsəd salamullah aleyha, Həzrət Əli aleyhissalamın anası. Burada bir haşiyə çıxın. İnşallah bu təvəssül bəhsində geniş buna toxunacağım biznillah. Fatimə bint Əsəd salamullah aleyha dünyasını dəyişəndə demək olar ki, yəni demək olar ki, yeganə qadındır ki, Peyğəmbər onun dəfnində çox böyük səy göstərir. Köynəyinəcən o qadına kəfən kimi giyindirilir. Qəbrində uzanır. Həzrət Rəsulullah dəfindən qaba uzanır qəbirdə. Ki qəbir Həzrət Rəsulullahın bədəni ilə təbərrük tapsın və yaxud başqa ilahi orada məqsədlər var. Təvəssülə aid olan bir məqam var. Həzrət Rəsulullah sallallahu aleyhi ve sellem dəfn eləyir və orada belə bir dua eləyir. Bəziləri bunu bir növ əlində bayraq eləyib, sağda, solda, hər yana çarxalayır ki, Peyğəmbərdən bir dənə dəlil gətirin ki, Peyğəmbər təvəssül eləyir. Həmən bu mövzu Peyğəmbərin təvəssül eləmə mövzularından biridir. Həzrət Rəsulullah Muhammed sallallahu aleyhi ve sellem özündən qabaq ki, peyğəmbərlərə təvəssül eləyib. Hədis də mötəbərdir. Həm bizdə, həm də əhli xilafda. Onu inşallah vaxtında sübut eləyəcəm. Tələsməyin, bir Quranın təhrif mövzusu geniş olacaq, bir təvəssül mövzusu. Bu iki mövzu uzun, çox çəkəcək. Təqribən 40-dan yuxarı cələsədir ki, biznillah hazırdır. Sadəcə olaraq məqamın gözləyirik. Deməli, həmən bu xanım əzəmətli xanımdır ki, Həzrət Rəsulullah bizə çatan ədəbiyyatda fəqət bu xanımın haqqında özündən qabaqçı peyğəmbərlərə təvəssül eləyib.
İndi əzəmət hansı həddədir? Həzrət Rəsulullahın təvəssülü hələ kifayətdir. Həmən bu xanım hamı bildiyi kimi oxumayım üzündən, üstündən keçək. Ərəb dilində uşaq doğmaq ağrısı ki, qadının canına Allah Taala salar, ona ərəb dilində deyərlər talq. Ta, lam, qaf. Talq. Bu ağrı qadında baş verdi, uşaq dünyaya gəlmə müddəti deməli yaxınlaşıb. Xanım bu ağrını hiss eləyir Allahın izni ilə, gəlir Allah evinin qarşısına və orada bir növ bildiyiz münacat olur, tələb olur, filan olur. Bunların hamısını bilirsiniz. Gəlirik bizim mövzumuza ki, yəni bizim heç deyək ki, müxtəlif məzhəblər yoxdur. Mən özümçün həmən buna etiqad edeyim ya yox. Ki, Qur'an nazil olmamış, Qur'andan xəbərdar olan var və üç günlük südəmər uşaq hikmət danışır. Elə şeylər danışır ki, onu ancaq peyğəmbər timsalında olan vücudlar bilə bilər. Qeybdən xəbər verir. Üç günlük uşağı bəhs əsnasında aydın olacaq. Məhəllə şahidə toxunar. Diqqət edin. Qalə fələmmə rəahu Əbu Talib sərrəhu və qalə Aliyyun. Həzrət Əbu Talib Həzrət Əli əleyhissalamı görəndə sevindi. Və Həzrət Əli əleyhissalam üç gündür evdədir. Allahın evində. Üç gündən sonra çıxıb qırağa. Üç günlük südəmər uşaq. Fəqalə Aliyyun, əssəlamu aleykə ya əbəh və rəhmətullahi və barakatuhu. Salam olsun sənə, ey mənim atam və Allahın rəhməti. Salam və rəhməti olsun sənə. İndi biz sual verəcəyik, üç günlük uşaq atasın bu necə tanıya bilər? Təbii meyyarlara qalanda bu ağla sığmır, yalandır. Şiyənin nədir? Qulubvudur. Qulub, yəni əhl-i beyti insanlıq məqamından layiq olmayan məqama qalxıtmaq. İlk iftidada hələli belə kifayətdənin. Sümmə dəxələ Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm. Sonra sonuncu Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Peyğəmbərimiz daxil olur və Həzrət əleyhissalam onu görəndə hədisdə belə gəlir. Fələmmə dəxələ ihtəzzələhu əmirul müminin. Həzrət Rəsulullahı görəndə başladı Həzrət əleyhissalam çapalamağa. Əzaladı, başladı titrəməyə. Və zəhəkə fi vəcihi və Həzrətin üzünə təbəssüm elədi və qal Əssəlamu əleykə ya Rəsulallah və rəhmətullahi və barakatuhu. Salam olsun sənə ey Allahın Rəsulu və Allahın rəhməti və bərəkəti olsun. Yenə təkrar eləyirəm. Üç günlük südəmər uşaq təbii meyyarlara qalanda atasını tanımaz, danışa bilməz və zamanının peyğəmbəri kim olub olmamasın o da bilə bilməz. Sümme. Deməli, biraz sonra bu kəlməyə diqqət edin. Sümme tənəhnəhə biiznillah. Biiznillah. Yenə təkrar edirəm. Biiznillah. Hədistə belə gəlib. Biiznillah. Allahın izni ilə uşaq dilə açır, dilə gəlir. Və qalə bismillahirrahmanirrahim. Qəd əfləhəl müminun. Həmən bu müminun suresinin ilk ayəsidir. Müminlər artıq nəcat tapıb. Qəd əfləhə. Ayə nazil olmayıb elə. Əlləzîne hum fî salâtihim xâşi'ûn. O müminlər ki, namaz qılan məqamda Allahın qorxusu qəlblərində nə olar? Təcəlli tapar və əzalarında da zahir olar. Yəni gözünün yaşı, rənginin saralması Allah qorxusundan. Bu ayələr Həzrət əleyhissalamın dilindən çıxır və bir neçə ayə də belə oxuyur. İndi diqqətli olaq. Yenə təkrar eləyirəm. Belə bir əqidə
bağlamaq olar mı ki Əhl-i Beytə, xüsusən Həzrət Əli Aleyhisselama Quran ayəsi nazil olmayıb. Amma Həzrət Əli Aleyhisselam ondan xəbərdardır və onu oxuyur. Və ikinci mövzu, üç günlük uşaq dil açıb danışır və üçüncü sual və tanıyır atası və zamanənin peyğəmbəri. Bugünkü bəhsimiz biznillah bu üç mövzunun üstündə olacaq. Üç günlük Südəmər uşağın danışması şəriətdə var ya yox. İkinci, həmən o üç günlük uşaq adam tanıya bilər ya yox. Və üçüncü mövzudur ki, Quran nazil olmazdan öncə Quran ayələrindən kimlərsə xəbərdar olub ya yox. Xəbərdar olmaq odur ki, mən bilirəm bu ayə var. Amma nazil olmayıb hələ. Üç mövzunun üçü də həssasdır və bizim etiqad elədiyimiz əqidədir ki, mötəbər dəlillərə söykənəcəyik Quran-ı Kərim və mötəbər hədislər. Mövzunu gözəl şəkildə təhvil almağımız üçün Muhammed və Ali Muhammedə salavat çəkdim. Allahumma salli ala Muhammed və Ali Muhammed. Mərhələ mərhələ gedirik. Uşaq, beşikdə olan uşaq, südəmər uşaq dil açıb hikmət danışa bilər ya yox? Sual. Birinci bu suala Quran-ı Kərimlə cavab verək. Görək, beşikdə olan uşaq dil açıb danışa bilər və bu mövzuya bir irad var, onun da cavabını qeyd eləyək. Əuzu billəh minə şeytanir lə'inir rəcim, bismilləhirrahmanirrahim. Deməli, Məryəm surəsi 27, 28, 29 və 30-cu ayələr. Bunları unutmayın. Bir səhnədir. Gəlin bu səhniyə nəzər salaqın. Diqqət edin. Yə uxtə Harun. Deməli, fəətət bihi qovməhə təhmiluhu. Məryəm xanım onun və bütün dünya xanımlarının ruhuna salavat zikr eləyək. Allahümme səlli əla Muhammed və ali Muhammed. Allahın möcüzəsi baş verir. Atasız dünyaya uşaq gəlir Allahın qüdrəti ilə. İsa peyğəmbər əleyhi və alə nəbiyyinə səlam. Ayə deyir ki, anası uşağı götürüb gətirir qövminin yanına. Cəmaat dəhşətə gəlir. Ata olmaya olmaya qucağında uşaq gəlib ki, mən düz üç görmüşəm. Diqqət edin. Qalu ya Məryəm, ləqəd ciqti şeyən fəriyyə. Onu görən hər bir şəxs dərhal xanımı neynə ittiham elədilər? Zina ilə. Sən çirkin bir iş görmüsən. Niyə çirkin bir iş görüb? Ardına qulaq asaq. Ya uxtə Harun, ey Harunun bacısı. Diqqət edin. Deməli, bu ayənin zahirinə qalsıq, bu ayənin zahirinə qalsıq, İsa peyğəmbər onun dayısı kim hesab olunacaq? Musa peyğəmbər və Harun əleyhissalam. Bunlar ikisi olur kimin dayısı? İsa əleyhissalamın dayısı. Amma elə deyil. Hədisdə gəlir ki, iki cür buna izah var. Birinci izah odur ki, Məryəm xanım Harunun nəslindəndir. Harunun nəslindəndir. Harun peyğəmbərin nəslindəndir. Əleyhi və alə nəbiyyinə səlam. Aralarında 100 il fasilə var. Hədisdə belə gəlir. Mi'ət sənə. Bu bir nəzəriyyə bu ayənin izahı üçün ki, xanımın qovmi ki, xanıma dedi, ey Harun bacısı, nə ki Harunun bacısıdır? Yox. Yəni, nəsildən, pak nəsildən gəldiyinə görə, nəslin məşhur nümayəndəsinə xanım nə olunub, nisbət verilib. Digər izahda xeyr. Harun deyiləndə şəxs nəzərdə tutulmur, anlayış nəzərdə tutulur. Harun peyğəmbərdir ya yox, peyğəmbərdir.
Peygamber cəmiyyətdə ən seçilmiş, ən kamil, nümunəvi bir şəxsiyyətdir ya yox? Bəli. Ərəblər də ümumən deyək ki, xalqların hər birində belə bir şey vardır. Bir nəfərlə hər hansı bir əxlaqi mövzu məşhurlaşa və yaxud bir nəfərlə hər hansı bir naəxlaq mövzu məşhurlaşa. Məsələn, bir nəfər həssas bir məqamda hamı ondan gözləyir ki, bir şücaət göstərəcək, amma o, o məqamda nə edir? Qorxaqlığı nümayiş etdirir. Amma hamının ümidi ona idi. Dillərə düşür bu hadisə, cürəbəcür səslənir, səslənir. Axırda qorxaq adam deyəndə, məsələn, bu insanın adı olub Əlif. Filan kəs qorxdu, da ona demirik, Həsən qorxdu. Deyirik, Əlif qorxdu. Niyə? Çünki qorxaqlığın ən bariz misalı filan kəs olub. Həmçinin də əxlaqı mövzularda, məsələn, səxavət mövzusunda. Məsələn, qardaşlarımız səxavətdir. Səxavətli insandır, kəramətli insandır. Ərəblərdə Hatimi Tai deyilən bir, həddən artıq səxavətli bir insan olub. Ömrü çatmayıb Həzrət Rəsulullaha iman gətirsin. Amma görüşsəydilər, bu səxavətə malik olan insan yəqinən Həzrət Rəsulullaha sallallahu aleyhi və səlləmə iman gətirərdi. Həmən bu şəxsin haqqında qısa məlumat verib. Bu adam o qədər səxavətli olur ki, hətta ərəblərdə, ərəb dilində səxavət kəlməsi əl ərəb kəlməsidir. Deyirəm ki, hada rəculun səxiyyun, bu kişi səxavətli insandır. Hada rəculun kərimun, bu kişi səxavətli insandır. Amma mən eləyə bilərəm ərəb dilində bu mənanı ifadə eləmək üçün kəlməni qoyum kənara, deyim ki, hada rəculun taiyun, hatimun, bu kişi hatəmdir. Siz nə başa düşəcəksiniz? Yəni, bu şəxs səxavətlidir. Yəni, səxavət kəlməsi o sinonimlər cərgəsinə özün bu şəxs əməli ilə neynir? Daxil eləyir. Yəni, dil ədəbiyyata şəxs əməli ilə təzə bir kəlmə öz əməli ilə idxal eləyir. Bu, hər adama nəsib olmur. Hətta bu şəxs dünyasını dəyişir, anası çox narahat olur. Qardaşı, bu Hatimin qardaşı, anasına deyir, ana, narahat olma. Qardaşım nə iş görübsə, necə proqram cızıbsə, o səxavət ağlı ki var idi onda, mən onu eyni ilə tətbiq eləyəcəm. Zərrə qədər də əskiltmək olmayacaq. Anası deyir, bacarmayacaqsan. Deyir, ana, axı bu bir proqramdır. Fəqir füqara gələr, qafilələr gələr, filan olar, qulluqlarında olaruq. Səxavətimizi bunlara izhar eləyərik. Özümün də və qardaşımın da mülkün bu yolda sərf eləyəcəm. Anası deyir, xeyr, bacarmayasa. Hikmət tələb eləyir, illət tələb eləyir. Ana, niyə? Niyə sən mənə inanmırsan? Anası deyir ki, çünki sən elə bir məlumatdan məhrumsan ki, onu mən nəql eləyə bilərəm. Başqası bu mümkündür. Bu ana hissiyatına məxsus olan bir haldır. Tələb eləyir. Deyir, çünki mən sizə süd verəndə Hatim ta hiss eləməyənə qədər ki sən doymusan süd yeməzdi. Az da olsa deyir bu adam süd əmməzmiş. Ta o vaxt ki sənin bu bağırtın, hayküyün sakitləşəcək, onda Hatim nə yiyəcəkdi? Süd yiyəcək. Yəni səxavət insanın qanunda axır. Uşaq ikən özü möhtac ola ola nə yiyir? Başqasına, qardaşına bir növ irəliyə çəkir. Bu xislətlər demək olar ki, necə deyərlər, İslam dinində Əhl-i Beytdən səvayi, ümumən Ərəb aləmində misal vırılası şəxs fəqət odur. Deməli, bu misalı niyə gətirdim? Quran ayəsi deyəndə ki, ey Harun bacısı, bu şəxsə işarə deyil, mənaya işarədir. Təqva, iman, həddən artıq dindar olmaq. Bir nəfər
həddən artıq dindar olsa, müstəhəbbat qalmır, eləyir, məkruhatı tərk eləyir, heç harama meyl eləmir, vacibatında qüsur yoxdur. Bu adam təqvalı, mütədəyyin insandır. Buna da deməyəcək, sən mütədəyyinsən, sən təqvalısan. Deyəcək, siz Harunsuz. Harun gəlmişdi, Harun getdi. Harun çox gözəl insandır. Mən kimdən danışıram? Həmən bu təqvalı imanlı şəxsdir. Məryəm xanımın ruzusu zamanəsində Allah tərəfindən göndərilirdi Quran ayəsində. Ondan vaxt almayayım. Bu cürnə təqvaya, imana malik olan şəxsin təqvalı, daha təqvalı, çox, çox, çox təqvalı kəlmə tapmaq olmur. Dinən elə Harun bacısı və Harun qardaşı. Kişiyə Harun qardaşı, qadına Harun bacısı. Bu o deməkdir ki, bunun təqvasını biz vəsf eləyə bilmərik. Bunun imanın, bunun tədəyyünün biz vəsf eləyə bilmərik. Bəzi təfsir alimləri deyir ki, xanımın qövmü ki, xanıma müraciət elədi. Ey Harun bacısı, yəni bu iman, təqva, bu uşaq hardan çıxdı? O imanla bu düz gəlmir axı. Siz bizi dəhşətə gətirdiniz. Bu təqvadan sonra atasız uşaq, bu biz qəbul eləyə bilmərik. Yaxud da Harun, ma kanə əbu ki, deməli, ma kanə əbu ki, imrə əsuin, atom pis adam olmayıb. Və mə kənət ummu ki bəğiyyə. Nə də ki, anun zina filan belə əhl olmayıblar. Ata da təqva iman əhl olub, ana da təqva iman əhl olub. Özün də bu cür neydin ki, heç kimə Allahın göstərmədiyi qayğını sən əldə eləmişdin. Cəmahat özü gedir, qazanır, yiyir, amma sənin yiyəcəyin cənnətdən mübaşirətən, mehrabdan olardı, hazır olan. Bu vəziyyətlə bu uşaq, fəəşarət iləyhi, Məryəm xanım işarə elədiyi, gətirdiyi uşağa, diqqət edin məqamlara. Fəəşarət iləyhi, xanım işarə elədi ki, sorğular uzun, hamısı oradadır. Cəmat dəhşətə gəlir, bu bizi ələ salıb. Südəmər uşaq, qundaqda, biz bunu zinayla ittiham eləyirik anasın. Və tərif tərifində alıcan, atom belə, anom belə, özüm belə, amma bu olmadı. Sən də deyirsən, ged uşaq, südəmər uşaqdan biz cavab alacaq. Qalu, keyfə nükəllimu mən kənə fil məhdi sabiyyə. Məhd, yəni beşik deməkdir, beşik. Beşikdə uzadılmış uşağı biz necə danışdıra bilərik ki, bu həqiqəti açıqla görək. Ha, beşikdədir, süd əmir, onunla biz necə danışaq? Necə danışaq? Qalə inni Əbdullah. Hələ bu olar bu şəkdə olan məqamda, həmən o beşikdə olan süd əmir uşaq qalə dedi, nə dedi? İnni Əbdullah. Mən Allahın neyəm? Quluyam, bəndəsiyəm. Bir, ətəniyəl kitab və mənə nə verib? Kitab verib. Beşiyin harasındaydı kitab? Yox, sual verirəm sizə. Və özü də tələbələrə bir sualım var. Atani hansı zaman feylidir? Bərəkəllah, ağan ölənlər ruhuna salavat çıxdırılır. Allahümme salli ala Muhammed. Gözəl, əla. İndi cavab verən qardaşımız verilib. Kitab artıq verilib. Kitab artıq verilib. Harda gizlədib onu? Hardadır kitab? İnşallah onun inşallah sonra bəhsini eləyərik. Ataniyəl kitab daha da çətin, ağır qəbul olunmayan bir mövzu. Və cəaləni nəbiyyə və mən də sizin peyğəmbərinizəm. Harda? Beşikdə. Bir qisim insanlar ki var, ha, deyir,
13-cü imam ki deyirsiz Mehdi Accelallahu Ferecahu Şerif. Bu qeybətdədir, qeybdədir. Biz ondan faydalana bilmirik axı. Bu necə imamdır? Həmən o sualın cavabı buradadır. Nə cavab verəcəksiniz? Bu necə peyğəmbərdəki beşiydədir? Peyğəmbəri Allah Teala göndərəndə cəmaatı zülmətlərdən hara aparmaq üçün göndərər? Nura. Cəmaatı zülmətdən hara aparır? Nura. Beşiydə bunları hara aparacaq bu? Beşiydə peyğəmbər göndərməyin nə mənası var? Nə deməkdir bu? Allahın işinə qarışmıyım. Ey cahillər, Allahın işinə qarışmıyım. Peyğəmbər beşiydədir, Allah bilər, özü bilər, necə öz hikmətinə məxsus beşiydə peyğəmbər göndərir, başımız üstə yeri var və peyğəmbərimizdir. İmam qeybdədir, görmürsən, əlün çatmır, başımız üstə yeri var. Hikmətin bilməsin, əlü qoy başıva. 12-ci imamın qeybətinə etiraz eləsin, həmən bu Quran ayəsinə də etiraz eləmirsən. İstər istəməz eləmirsən, ehtiyatlı ol. Dinivi vəsvəsiyə görə yandırma. Ahirətivi məhv eləmə. Yox deyil, deməli o imam deyil, beşiydə peyğəmbər olar. Bunun dalıcan getmək olar heç. Özü yeriyə bilir ki, kimin də dalıcan cəmaatı, ay cəmaat, gəlin cəmaat namazı qılacaq. Etiraz eləməyin Qurana etiraz deməkdir. Diqqətli ol. Ələ kulli hal, bu haşiyə idi. Və cəaləni nəbiyyə. Və digər ayələr var, ondan da vaxtı almayın. Diqqət edin. Deməli, uşaq beşiydə danışdı ya danışmadı? Peyğəmbər olduğun qeyd eləyir və kitabı olduğunda, yəni İncilin olduğunda nə edir? İncil harda idi? Baba, əsas budur. Atani mənə verib, lohu məhfuza verməyib. Məndədir. Atani verib artıq məndədir. Kəlməyə diqqətli olun. Məndədir, hardadır. İndi onunla işim yoxdur, hardadır. O şəkk eləyənlər üçün mən ki, əqidəsində qoy sabit qalsın. Quran nazil olmayıb. Bu Torat hardadır. Bərək Allah. Hələ özü elə Toratdır. Bax, bunun üstündə xaş eləyirəm, oturun bir saat düşünün. İsa Peyğəmbərin Toratı hardaydı? Deyir, artıq məndədir. Veriləcək yox ha. Mən 40 yaşına çatacağım, 30 yaşına çatacağım, 20 yaşına çatacağım, mənə İncil göndəriləcək, göndəriləcək. Yox, artıq məndədir. Bütün Toratın ayələri ondadır. Beşiydə. Təzə dünyaya gəlib. Deməli, özümüzü təəccüblə, şəklə azdırmayaq. Quran fəqət İqra bismi rabbikəlləzi oradan başlamır. Quranın tarixçəsi ondan qabaqdır. Bəhsdə indi aydın olacaq. Diqqətli olun. Deməli, Qur'an-ı Kerim da bundan bizim mötəbər mənbəmiz yoxdur ki. Yeganə kitabdır ki, zərrə qədər şübhəsi yoxdur. Bizə sübut elədi ki, beşiydə uşaq danışır və peyğəmbərdir və kitabı da var. Şəkkimiz yoxdur buna. Bir nəfər məndə irad tuta bilər və haqqı da var. Bu peyğəmbərdir. Bunun Həzrət Əliyə nə dəxli var? Bu peyğəmbərdir, bəli, gözəl, deməli, bəhsinlə gedirik. Salavat zikr edin Muhammed və Allah. Peyğəmbərdir, peyğəmbərin haqqında möcüzə olar. Peyğəmbərin haqqında möcüzə olar. Günəş də yarılar, əlində çay daşları da dil açar, Subhanallah, Subhanallah deyər. Peyğəmbər dəvəsi ilə də danışar, heyvanları ilə də danışar, ağac ilə də danışar, ağac onu ilə də danışar. Bu peyğəmbərdir.
peyğəmbərin beşiyində də peyğəmbərdirsə, deməli bunun möcüzəsi olmalıdır. 40 yaşı, 50 yaşı da varsa bunun möcüzəsi olmalıdır. Deməli bu mövzuya aydınlıq gətirmədi ki, qeyri peyğəmbər südəmər ola ola hikmət qeybdən xəbər verib yayıb. Bəli. Buna da cavabımız geniş surətdə olacaq. Salavat zikr edin Muhammed var. Allahümme səllə xaş edirəm bu mənbələrdə diqqətli olasınız ki, çünki bir növ kiməsə bu fikri nəql eləmək fikriniz olanda ki, südəmər uşaq danışır, bizim əhl-i beyt haqqında əqidəmiz belədir və onlar üçün böyük balaca söhbəti yoxdur. Həmən o hikmət, elm hələ uşaqkən də, südəmər olarkən də ona malikdirlər. Dəlil sübutları unutmayın, əsas mənbələrdir. Əlimdə olan kitab Musnəd İmam Əhməd ibn-i Həmbər. Musnəd-i Əhməd adı ilə məşhurdur. Cüz-il xamis 5-ci cild. Diqqət edin burada olan hədisə. Hədisin nömrəsi 2821, 30-cu səhifə. Hədisə diqqət edin. Hədisin məzmununu çatdırım. Ünvanı dedim 2821-ci hədis 30-cu səhifədə. Fironun dövründə, deməli Həzrət Rəsulullah sallallahu aleyhi və səlləm meyraca gedir. Meyracda gözəl bir qoxu, iy. Həzrət Rəsulullahın diqqətini cəlb edir. Orada bütün iylər xoşdur, gözəldir. Amma bir iy, bir qoxu Həzrət Rəsulullahın sallallahu aleyhi və səlləm xüsusi diqqətini cəlb edir. Soruşur, ma hədihi raihə? Raihə qoxu iy deməkdir. Bu nə idi bu? Orada həzrətə cavab verirlər. Hadihi raihatu maşita. Maşita niyə deyərlər? Ərəb dilində maşşata yumaşitu daramağa deyərlər. Əl-muşt, yəni daraq. Əl-maşita o insan ki, qadının gözəlliyi ilə məşğul olar, saçın darıyar, ümumən məsələn üzündə olan müəyyən problemləri düzəldər filan filan. Bu cür nə qadına ərəb dilində deyərlər maşıtı. Fironun qızının deyək ki qulluqçusu bir qadın olur, onun saçın hər dəfə darıyır, müəyyən o qadına necə xidmət göstərər, həmən o xidmətdən Fironun qızına göstərir. Diqqət edin kəlbi. Hədisdə gəlir ki, İz saqatat midra min yediha. Midra indi istifadə olunmur ərəb dilində. Qədim dildə dəmirdən darağa bənzər bir şey. Amma indi müasir dildə muşt və yaxud mişt istifadə olunur. Kimə desin midra başa düşməyəcək. Midra klassikdir. Yəni artıq istifadədən çıxıb. Hədisdə gəlir ki, o xanımın əlindən midra düşür. Düşəndə xanım deyir bismillah. Düşən kimi deyir bismillah. Götürür. Fironun qızı deyir, hə, atamın adın çəkdi. Atamın adın çəkdi. Qalətlə, bu xanım dedi, xeyr, atın adını çəkməmiş. Lakin Rəbbi və Rabbu əbiki Allah. Mənim də atın da Rəbbi Allahdır. Qalət uxbiruhu. Qız dedi, atama deyərəm, ha? Mən filan kəsin qızıyam, ha? Atama deyərəm. İman, bax, burada üzə çıxmalıdır. Qalət nəm, ged neynirsən elə. O xanımın ruhuna salavat zikr edin. Allahümme səllə Muhammed və ali Muhammed. Firon çağırır, filanə bura gəl, bu nə hadisədir? Sənin məndən başqa ibadət elədiyin bir Allah varmı, məbudun varmı? Deyir, bəli, sənin eyni sözü təkrar edir. Hədisdə bu kəlməyə ola bilsin, o tarixi məlumatlarda rast gəlsin. Yəni, bunun demək olar ki, özülün Firon qoyub bu işin.
فَأَمَرَ بِبَقَرَةٍ مِنْ نُحَاسٍ فَأُحْمِيَتْ İnsanı öldürmeyin o zulümkarda cürebecür yolları var. Görünüz bu hanımı, mümine hanımı nece öldürttür. Bakara iney, özü de neden? Demirden. Demirdi, elə bir ineyin heykəlidir, içi boşdur. Açılır, qəlb kimi, necə o bəzi, məsələn, kərpiç kəsəndə və yaxud ayaqqabı, qəlblər olur. Açılır, indi necə açılır, nə təhər açılır, indi özlərinə məxsus cəza tədbiri olub da, insan qoyulur içində, od qalanır altında bu dəmirin. Bu qıza-qıza həm orada havasızlıq, həm də ki, yavaş-yavaş yandırılmır, qızardılır. İnsan qızardılır zülümkar tərəfindən. Allah rəhmət eləsin o xanıma. Fəuhmiyyət, həmin bu cəza aləti həddən artıq şiddətli istiliyi verilir. Thümmə əmərə biha ən tülqa hiyə və əvladuha fiyhə. Və anası bu səhvə yol verib. Və uşaqların günahı nədir? Nəsil kəsilməlidir. Anası və uşaqlar hamısı atılmalıdır onun içinə. Uşaqlar bir-bir atılır, hədisdə bu cürünə gəlir. Onlar dünyasını dəyişir. Ana axıra qucağında bir südəmər uşağı qalır. İlə ən intəhə dəlikə ilə sabiyyun ləhə murdi. فَكَأَنَّهَا تَقَعَسَتْ مِنْ اَجْلِهِ تَقَعَسَتْ ərəb dilində تَأَخَّرَ تَوَقَّفَ Bir şeyə cürət eləmir insan geçsin, dala çəkilir qorxudan. O məqamda deyərlər تَقَعَسَ Qadın bu südəmər uşağa görə istəmir də atsın ora və istəmir də ki bunun əlindən alıb atsınlar ora. Özün atsınlar, amma südəmərə toxunma. Eyni erməni cəza tədbiridir ki, necə o Xocalıda, qeyrisində bir növ qız, gəlin, uşaq Xocalı şəhidlərinin ruhuna salavat zikr edir. Allahumma salli ala Muhammed və ali Muhammed. Allah rəhmət eləsin onları. Deməli, qadın istəmir və müqavimət göstərir, sarsılmaq istəmir. Hədisə diqqət edin. Qala ya ümməh, ey anam, südəmər uşaq o məqamlarcan danışmayıb. O məqamda dil açır, görürüz nə danışacaq. İqtahimi, ərəb dilində bu kəlməni vacibdir, tələbələr bilsin. Udxul, yəni daxil ol, bir yerə gir, daxil ol. Amma ərəb dilində deyiləndə iqtahim, düşünmədən. Ərəb dilində belədir. Rəma bi nəfsihi dunə rəviyyətin. Düşünmədən şəxs özün bir yerə atanda ona ərəb deyərinə əqhəmə, iqtəhəmə. Nə baş verəcək düşünmür, soxulur. Uşaq deyir anasına iqtəhimi, at özü vura. Düşünmədə ki nə olacaq? Ya niyə düşünməsin? İnne əzabət dünya əhvan Dünya əzabı yüngüldür Min əzabil axirə Axirət əzabına baxanda Salavat zikr edin Allahumma Salli ala Muhammed Və ali Muhammed Fəqtəhəmət Qadın uşaqla bir yerdə özün neynir Atır ora Yaxşı bu hardan bildi ki əzabı, ahirətin əzabı, dünya əzabı və anasına məsləhət verir ki şəhadətdir. Tohid uğrunda fürsətdir. Cənnətə daxil olmağın yeganə yolu. İndi sual, bu uşaq peyğəmbərdir ya yox? Deməli qeyri peyğəmbər də neynir? Allah istədiyi məqamda çünki qadının zəhməti böyük olur Allah istəmir ki onun zəhməti badı geçsin uşaq dil açır özün də, anasın da, qardaşların da hamısın cənnət müjdəsi əldə edir bu bir dəlil ikinci dəlil sahih muslim sahih muslim deməli səhifə
990 ikinci bab. Deməli bu babda iki hədis var, ikinci hədis. Diqqət edin. Cüreyc adında Bəni İsraildə məzmunun çatdırın və məhəlli şahidə toxunacaq. Cüreyc adında Bəni İsraildə bir mümin olur. Mümin, abid. Bu adamın işi peşəsi ancaq Allaha ibadət eləməkdir. Bəzi məqamlarda siz möminlər təəccüblənməyin. Çünki bu qədimdə baş verib, bugün də baş verəcək, sabah da baş verəcək. Möminin heç kimdən işi yoxdur. Amma möminlə işi olanlar tapılacaq. Sənin işin yoxdur ya. Amma sənlə işi olan çıxacaq ortaya. Ya o özü özün cəhənnəmə, möminə əziyyət eləməklə vasil eləyəcək, ya da ki mömin üçün bir imtihan olacaq. Bəni İsraildə bu Cüreycin mümin olması haqqında söhbət gedir. Çox mümindir, çox filandır. Bir zinakar qadın, hədisdə də gəlir mumis. Mumis ərəb dilində zinakar qadına deyərlər. Cəmi mumisat. Bir zinakar qadın deyir ki, xeyr, həmən sizdir deyə imana malik deyir o. Yalandan zahirdə özün mümin kimi göstərir. İstəmirsiniz, mən sizə sübut edeyim. Və hətta hədisdə gəlir ki, bu qadının gözəlliyi ilə də Bəni İsraildə misal vırılarmış. O kişinin imanı misal vırılarmış və bu zinakarın da gözəlliyi. İndi bu gözəllikdə olan bir qadın gəlir zina təklif eləyir Allahın vəlisinə. Hədisin ardı belədir ki, Allah vəlisi imtina eləyir. Xeyr, mən Allahdan qorxuram. Mən bu cinayətə əl ata bilmərəm. Tamam. Axı, dedim axı, əl çəkməyəcək. Öz o mənfur niyyətin həyata keçirməlidir. Plan cızır. Gedir bir çobanla zina eləyir bu qadın. Bir il əziyyət çəkir ki, o möminin abırın həyasını aparmaq üçün. Qarnında uşaq bəsləyir. Zinakar qarnında uşaq gəzdirməz. Bir il əziyyət çəkir uşağın həml əziyyətin ki, onun abrın həyasını aparsın. Uşağı doğur, çıxır Bəni İsrailin qarşısına. Ey Bəni İsrail evlatları, bu Cüreycin mənlə zinadan əmələ gətirdiyi uşağıdır. Kim görüb? Heç kim. Bəni İsrailə də lazım 4 dəlil. Bir dənə haküy sal. Tamam, həmin o möminin dərsin boğazından çıxardacaqlar. Elə də olur. Nə? Sən bizi bir ildir aldadırsan, neçə ildir mömin, mömin, mömin. Zina eləmisən və bu uşaq da səndəndir, deyirək ki, məndən deyil, bu qadını heç görməmişəm. Döyürlər, hətta o həddə gəlir çatır ki, o ibadətgah ki, namaz qılırdı, onu da uçurdurlar. Da ibadətgahın buna nə dəxli var? Bunu qovun kənddən çıxsın, geçsin. İbadətgaha canda uçurdurlar ki, tüm bu orada namaz qılıb. Allaha ibadət edin. Bu döyüləndən sonra yazıq mümin, Allah müminləri hifz eləsin. Bu yazıq mümin döyüləndən sonra bir macal fürsət yaranır, dil açır ki, uşağı getirir. Getirin uşağı bura. Demirsiniz mühəmdir. Getirin uşağı bura. Uşağı getirirlər, diyoruz hədistə yenə yazılır. Fəta'nə bi batnihi. Uşağın batnın ərəb dilində qarnına deyirlər. Uşağın qarnına toxunur. İndi əli ilə toxunur, müəyyən bədən hissəsi ilə toxunur. Diqqət eləyin kəlmə. Və qalə ya qulam, abid deyir, ey uşaq, mən əbuk, sənin aton kimdir? Qal fulanır rai, fulan çoban. Doğub, uşağı gətirib, uşaqdan soruşur. Abid, Allah vəlisi, Allahın izni ilə danışacaq. Çünki iman məcid uçurdulacaq. Möminlərin abr həyası gedəcək ki, ən hələ başda duran zinakarın biriymiş.
Belə məqamda həqiqət Allahın izniyle üzə çıxmalıdır. Çıxır da. Abid soruşur, aton kimdir? Deyir, filan kəs çoban. İndi sual. Bu uşaq vələdi həlaldir ya vələdi zinadır? Vələdi zina. Vələdi zina ola ola. Xəbəri var ki, onun atası kimdir? Flankəs çobandır. Həzrət Əli aleyhissalam Allahın yer üzündə vəlilərinin vəlisidir. Müvəhhidlərin imamıdır. Atasını tanımır. Bax, burada üzə çıxır Əhl-i Beyt tərəfdarı olub-olmamaq. Burada üzə çıxır. Həzrət Əlinin haqqında qəbul eləyə bilmərəm, amma zinakar atasını tanıyır. Südəmər onu qəbul eləyərəm. Elə, nə olar ki? Elə. Elə. Savabdan başqa bir şey itirməyəcəksən. Zinakar atasının kim olduğunu tanıyır, amma hədistə Şeyx Tusinin cəm arasında nəql elədiyi hədistə Həzrət Əli aleyhissalam, Əs-salamu aleykə ya əbəta, ey atam, salam olsun sənə, ey Allahın Rəsulü, salam olsun sənə. Onu deyə bilməz, ağıl qəbul eləmir, amma səhih müslümdəkin hamı qəbul eləyir. O hansı ağıldır, deyin, biz də istifadə eləyək. Ha, burada bir problem var, imamət. Əhl-i beyt məhəbbəti, ki bəziləri özün məhrum eləyib ondan. Və buna bənzər ikinci misal da vardı ki, onunla vaxtı almayayım. Deməli, mövzuya xülasa verək. Peyğəmbər də uşaq ikən neyniyib danışıb. Mövzudan uzaqlaşmaq olar ki, o peyğəmbər də möcüzə göstərib. Amma biz dəlil gətirdik ki, qeyri peyğəmbər, hətta vələd-i zinanın özü neyniyib danışıb, xəbər verib. Amma qeybdən xəbər vermək, onun da bir sətrin nəzər üzə çatdırım ki, uşaq qeybdən xəbər verir. Diqqət edin. Həmən o hədisdə, Səhih Müslümdə, deməli, elə eyni hədis ardı. Ardı. Deməli, mövzu nədən ibarətdir? Anadır, uşağına süd verir. Bir nəfər gözəl qiyafədə, hətta burada kəlmədə gəlib, rəculun rakibun alə dabbətin farihə. Tələbələr üçün bir müfid kəlmə var burada. Dabbətun mini vasitədir. At, qatır, dəvə, nə olur olsun. Ümumən yerə əyağı dəyib, o tup, tup, tup səs çıxardan hər heyvana, ərəb dilində demək olar nə? Dabbətun. Amma indi müasir dildə, dörd əyaqlı heyvanlara istifadə olunur. Amma qədim ərəb dilində əyağın altında hansı heyvanın tupultu səsi çıxdısa, ona deyərlər nə? Dabbətun. Ələ dabbətin farihə. Farihə bahalı, güclü və cəld, fəal heyvana deyərlər. Və gözəl qiyafədə bir kişi, həmən bu deyək ki, ən bəyənilən mini vasitəsinin üstündə keçir, anadır, uşağına süd verir, o məqamda dua eləyir, Ya Rəb, mənim uşağımı bu kişi kimi qərar ver. Uşaq süd əmməyi dayandırır, deyir ki, Allahümə, la təcəlni misləhu, məni bu kişi kimi qərar vermə. İkinci hadisə baş verir. Bir cəm bir qadını zina üstündə döyür. Zina eləyib, döyün bunu, vurun bunu. Qadın əlinə açır Allah dərcanə, Ya Rəb, mənim uşağımı bu qadın kimi qərar vermə. Yəni bu günah məsiyyət əhlindən qərar vermə. Uşaq tam əksdir. Allahümmə cəlni misluha. Məni bu qadın kimi qərar ver. Ana dəhşətə gəlir, uşaq dil açıb danışır və zahirdə gözəllikdən uzaqlaşdırır özün çirkinliyə dua eləyir. Uşağın sözünə diqqət eləyir. Qala innə zəlikə rəcul kanə cəbbarən. Çün o kişi zülümkar, təkəbbür əhli idi. Ona görə mən istəmədim ona oxşayan. Fə qultu Allahümmə la təcəlni misləhu. Uşaqdır qultu. Dedim ki, ilahi mənə onun kimi qərar vermə. Və qadın da zina eləməmişdi, mömin insan idi. Ona görə dedim ki, ilahi mənə ona neynə ginən, bənzət ginən.
Hardan bildi ki o kişi təkəbbür əhlidir, zülümkardır bu qadın? Həqiqət, yeganə şəxsdir ki o məntəqədə bu qadının zina eləməməsinə şahid durur. Hardan bildi? Peyğəmbər də deyil, filan da deyil. Deməli uşaq qeybdən də xəbər verdi mötəbər mənbələrdə şəkk eləyənlərin və danışdı da, hikmət də söylədi və buna bənzər məqamlar da baş verdi. Deməli, buradan sübut elədik ki, uşaq Allahın izni ilə, axı mən hədisdə oxudum, təkrar eləmir. Allahın izni ilə Həzrəti Əleyhisselam bu kəlmələri neyib deyib. İndi gəlirik ikinci məqama ki, onun üstündən bir növ keçmək olmayacaq, vaxt uzun çəkəcək. Saxlayaq gələn dördüncü günə biznillah. İnşallah bu qədərinə kifayət deyənəyim biznillah. An verirəm Allahın izzəti cəlalına xatir. Bu cəmi öz hövlü qüvvəsi ilə hifz eləsin. Allah an verirəm izzət cəlalına xatir. Bu cəmdən və bizi dinləyən hər bir şəxsin əzizi dünyasını dəyişib. Allah Taala onları qəriqi rəhmət eləsin. Allah Taala şəhidlərimizi qəriqi rəhmət eləsin. Hal-hazırda səngərlərdə sərhə